Bismillahir Rahmanir Rahim. Allahumma salla ala Muhammad va ali Muhammad. Salam əz və dəyərli Vilayət TV kanalının tamaşaçıları, hər birinizi ilahi ədalət verlişində xoş gördük. Hörmətli tamaşaçılar, bildiyiniz kimi biz bu verlişlərdə ədalət haqqında söhbət edirik. Verlişimiz elmidir və sistematik olaraq ədalət mövzusuna aid olan bütün söhbətlərə toxunacağıq və hər bir şübhələrə bu verlişdə cavab veriləcək. Keçən verlişimizdə biz ədaləti lüğəvi və terminoloji mənasını izah etdik. Təbii ki, studiyamızın dəyərli qonağı elmi izahlar verdi, cavablar verdi və gəldik çatdıq bura ki, Qurani-Kərimdə və din, İslam dinimizdə ədalətin hansı mənaları var? Biz ədalət deyəndə nə başa düşməliyik? Və keçən verlişimizdə üstadımız 2 mənasını izah etdi. Ədalət ümumi mənada nə deməkdir? Misallar vurdu və ədalət ki insana aiddir və bunu da çox dəqiq və geniş surətdə izahını verdi ki, Allah Tala bu maddi dünyada insanlara bir çox qırmızı xətlər məyən edir ki, və insan gərək yaşadığı bu ömür paketində o qırmızı xətləri keçməsin və ona biz özümüzdə bərpa eləmək üçün gərək bizə verilən o böyük nemət olan ədalətdən dəqiq və düzgün istifadə edək. Hörmətli tamaşaçılar, verilişimizin qonağını sizə gözlətmədən təqdim edirəm. Studiyamızın qonağı cənab Hüccətülislam Ustad Səhrəbü Fərd. Ustad mən sizi salamlayıram. Çox xoş gəlmisiniz. İlahə Ədalət verilişi ilə necəsiz? Mən də Aleyhüm, ilə, salam arz edirəm sizin xidmətinizə və qoquna əzizlərimiz bu bəli şəbokanların xidmətlərinə inşallah ki söhbətlərimiz faydalı və mufid olmuş ola inşallah. Xoş siz işarə elədiniz ki bizim e, mövzu e, söhbətimiz ibarətdir ədalətdən Də. və biz keçən cəlisədə dedik racibə bu üç ədalətin əhmiyət elə bir düzə deməyə olar onun tarixi ilə bəşərin tarixi indən birdir. Və bizim dinimizdə də ədalət söhbəti çox bir əhəmiyyətli bir söhbətdir. Bu da Qur'anımıza müraciət edəndə dedik bir neçə məna biz ədalətdən düşünə bilərik Qur'anımızda. Hop, halı içində məna olsun keçən verlişlə danışdıq və söhbət elədik. Bu mənalərdən birisi ki, demək olar üçüncü məna olur. Ədalət demək olar zülmün qarşısındad. Bəli, dilə falancas zalim de, yəni adil deyil. Falancas adildi, yəni zalim deyil. Yəni bular bir-birinin qarşısındadırlar evet. və bir-birinə zidd dedilər. Xo. Bu mənayə, xo bu məna insanlarda da var. İnsan ola bilər zalim olsun da, adil olmasın. Düz. Amma bu məna Allah Taala da mətrəhdir. O da şu Quranda bizim çoxlu ayələrimiz var ki, Allah Taala bürücü Allah Taala heç bir kəsə zülmü eliyən dəy. Də. Yəni bu üçüncü məna olur Allahın özünə. Allah də. adildir. Üçüncü məna insanda da ola bilər. Allah təzə zulmün dediyin ziddidir. İnsanda da ola bilər. Allah Taala da da ola bilər. Hop. Amma hələ o üçün biz üçün çox söhbətimiz nədir? Ədil ilahıdan söhbət gedir. Ona görə bəli. Quranımıza baxanda çox ayələr var ki, Allah Taala bürülüb mən nədir? Zulmü eliyən dəir. O cümlədə Nisal surəsidir 40-cı ayəsi Allahutaala bil innalllaha la yazlim misqala zarratin bir zerre qədəri Allahutaala zulm eliyən dəyib. Bu 4-cü ayələrdə də çox. Bəli. Əlbətt bu halda o fəlsəfi baxımdan monada bizim dəlilimiz var. Hələ Quranda ayət biruc Allah zulm eliyəndə Bəli, naqlitaldır. Bəli, naqlitaldır. Amma akli təhlilimiz də vardır, böyüklərimiz yazıb, mərhum Kəşful Müraddə yazub və səhih kitablarımızda bəli, var ki, əslən Allah Taala'nın zülmü eləmağına heç bir yer qalmır. Qalmır. Və üçün siz baxın görün, aləmdə zülmlər içə olur, bir insan zülm edir. Nə üçün zülm edir? Ya inci cahildir, məlum. Xəbəri yoxdur ki, bəli, burda gərək belə bir rəftar eləyə bu sözü danışır və yaxud bu sözü danışmır. Cahildir bilmir. Düz. Və yaxud yox xəbəri var. Amma ehtiyacı var o ehtiyac insanın üçün ha, bəli, təmin olmaq üçün gəlir nədir bir həqqi tapdaldır. Və ya qüdrətə çatmaq üçün. Mənim deyə qüdrətə çatmaqda ehtiyacdır. Bəli, yəni bəli. mən bir hiss edirəm ki, mən gələb qüdrətə çatmam. O, ehtiyacdır. Pəs, o da ehtiyacdır. Bəs azadlar içə insanlarda biz görürük ki, zülmə səbəb olur, zülmə şərait yaradır. Bular Allah Taala'nın vücudunda yoxdur. Yoxdur. Vacib el-vücud bunların hamsından uzaqdır. Bə. Allah belə dəgicə nəuzu billah qudrəti olmasın istəyə qudrətə çatsın. Belə qudrətlər hamısı Allahındır. Düz. Nəuzu billah Allah bir yerdə cahil olsun, gülməsin ki, nə neyəcək nə işə. Allah halim, alimdir Allah. Xoş. Bəs fəlsəfi baxımdan da böyüklərimiz də desənsən Zülm elə məğrə Allah Taala-ya bir yer qam. Yəni acizlərin ustad işidir. Absentum. Aciz və ya öz-cəhəl, zəhəl bə. Ya acizdir, ya zəhəldir. Xoş Allahda da nə əcizin yolu var, nə cəhalətin yolu var. Bəl. Ona görə pərs fəlsəfi baxımından da Allah Taala nədir? Zülm Allahın vücudunda yolu yoxdur. Baş bu da üçüncü mənanadır və Quranda da dediyik ki, mükərrər, təkrarlarla Allah Taala biruci siz nədir? E, ni, niyaran olmayın. Cinna uzu billah Allah Taala sizə zülm eləyə yox. Bəli. Və hədislərimizdə də var. Doğrudan da belədir ki, biz necə nədən niyaran oloq? Mhm. Öz əmalımızdan niyaran oloq. Bəli. Xo. Bizim əmalımız düz olsa İnşallah hələ dünyamızda, axirətimizdə gözəl olacaq və yaxşı olacaq. Amma bu üçün niyyədan olan mənim əmalım düz ola, bəli Allah Taala mənə lazım olan mərhəmati verməyə və yaxud nəuzu billah mənə ə, zülm elməyə. Bu cəhbu alədə, bu, bu cəhətdə biz gerək niyaran oh. olmuyor. Bun Allah Taalanın ehtiyacı yoxdur çünki mənə. Əsl acəbdir Allahın o əzəmətində heç bizlər bir Hətiyyəbi sayəcəl mərx cəhəb məsələn istiya Allah Taala məsələn mənə nə niyə zülm edir? Belə bilməm ibarət nə deyim ki biz sayə gəlmir Allahum mə u əzəmatinin müqabilində biz bir bəndəyik bir quşada oturmuşuq. Bəli. Bəli. Nə vitün Allah Taala gələ məsələn mənə və ya sənə və ya o bir başqasına zülm edəyəm. Düz. Odur ki bəs bu üçüncü mənamız olur şeyi biz Qurandan düşülürük. Ədalət, adil, yəni bəli o üçü zülm eliyən deyir. Bu üçüncü mənasıdır. Ki həm insanlara aid ola bilər, həm Allah, həm Allaha və həm insanlara. Amma hala biz bu üçdənə məna nə dedik? 2/1 başqa söhbət. Bə. Bu da budur ki, qop bu biz usul-i dinimiz var. Usul-i dində usul-i dinin birisi nə məna de? Toh tohid, nubuwwət, adl. Adl-i imamat usul-i məzhəbimizdə nədir? Ya ustad, məsələn bu şüphe ilə sözünüzə qüvvət çox bizə müraciət elənlər ki, məsələn biz İslam dinində başqa məzhəblərin əqidələrinə baxanda biz görürük ki, usuliyyətin 3 dənədir. Tevhid, nubuwwət, məad ə ədilindən imamət şiiyə məzhəbinin əlavə etdiyi bir məsələdir. Yəni nə lüzum var idi, nə səbəb var idi ki, biz ədaləti üsulitdəndən bilək və bundan da bir az məsələni ustad qərizləşdirsək, yaxşı mənada niyə Allahın biz min sifətindən ədaləti üsulitdəndən bildik? Bəli, elə bu, elə siz yandığımın çox e, sualları da var. Çoxu vallahi təalanın bu qədər sifətləri bəli, var. Rəhman, rəhim, salik, bəs nə oldu ki, bəli bu ədalət gəldi biz bunu bir əsas kimi, bir əsl kimi bunu nəzərdə tutduq. Halbuki biz də bilirik ki, Allaha zülm Allahdan baş verməz. Bunu da bilə-bilə bunun ispatına nə ehtiyac var idi usta? Bəli, buna bir e, neçədən az səbəb demə olar. Bə o da budur ki, Doğrudur. Allah Teala hakimdir. Allah Rəhmandır. Allah Rəzəkdir, ruzi verəndir. Bu sifətlər var. Amma münacərəyə diqqət eləyək. Çünki bunlar, bu sifətlər hamısı o ədalət nəyinində nəzarətində. Ayən yani, ədalət sifət var ki, bular var. Yox. Yəni misal beləsi, beləcə bir sal burax. Allahutaala Rəhimur Rəhmand, mehribandır bağışlayan. Amma biz cənəh bunu bulağ Allah mehrəbandır. Amma mehrəbancılığı bircür dəyək ki, ədalət nəyinəsən? Kənara olsun. Misal üçün. Ədalət sərhədin keçsin. Ha. İndi bəs misal üçün bəli, bir kəsdə o birsinin bir insan o birsinin haqqını yiyib. Bə. Biz də yoxub da Allah mehrəbandır elə nədir? Bağış bu ruhundan cünahından... keçəcək. Bunu günah Allah mehrəbandır. Bəli, bunun günahından keçmək, axı orada bir başqasının haqqı yiyib axı. Bəli. Və orada ədalət yox? Orada ədalət yox. Səbu bunun günahından keçməməlisən. Buna görə ki, bir başqa insanın haqqı burda aradan gedibdi. Bəli. Bəs Allah mehribandır, amma bu mehribancılıq səbəb olmaz ki, ədalətin Allah nəyisəni qoysun kənara. Düz. Bəs ədalət haçimdə başqa sifətlərə. Aha. Allah yəni, başqa sifətlər, ədalət mexanizmi ilə işləyir. Bəli, bəli, amma bu cür Allah ilə Allah mərhəmandır. Elə burda mən sizin də malınıza, malınıza toxundum, abınıza toxundum. Allah mərhəmandır, məni bağışlayacaq. Yox, burada Allah bağışlasa, onda Allahın ədaləti nə olar? Pozulur. Bəli. Məsələn, gedim birinin razı ilə maşınını oğurlayım ki, Allah bəli, Rəhman, Rəhimdir, məni bağışlayacaq. Bəs Haqq-u Nəsta bütün bu proseslər və yaxud Haqqullahda hamsa ədalət prinsipi ilə yaxçı dedik. Amma də. Haqqullahda da cinə bəzi yerlər var ki, bəli Allah Taala görür ki, burada mən mehribancılıq eləsəm, bu bəndənin o tərbiyəti və o mənəvi inçişafı onu olacaq, qabağın alacaq. Qabağın alacaq. Orda da cinədə Allahın ədaləti, hikməti, nə də haçim deyə belə şət üçün heç bir yox. Burada bir bəşər bu bu insan da olsa bir bizim dilimiz qulağına vurulsun ki muna görə o mənəvi incişafa görə. Xo, pəss bəzi sifətlər var ki bunlar hakimdir. O cümlədən ədalətdir. O birisi sifətlər heç vaxt səbəb olmaz inşallah Taala ədalətə nəyin essin? Tossun. Odur ki bu bir səbəbdir. Ha, hələ başqa səbəblərimiz də var üç bəli. Bəli, ustad fasiləmiz var. Fasilədən sonra o səbəblərə toxunarıq. Hörmətli tamaşaçılar, İlahə Ədalət verlişinə baxırsınız, verlişimiz. Siz İlahə Ədalət verlişinə baxırsınız və verlişimizin də qonağı cənab höccətülislam ustad Söhrəbü Fərd. Ustad fasilədən öncə çox gözəl nöqteyə toxunduz ki, niyə Allahın min sifətinin içində ədaləti biz seçdik? Çünki o biri sifətlər də Allah Taala ədalət sifətinin prizması ilə ə yaxınlaşır. Yəni hər bir insan gəlsin, haqq qonas iş görsün, başqasının evin orası, maşının orası. Çün Allah Rəhmandır, Rəhimdir, bağışlayandır və mərhibandır. Elə bağışlayacaq. Bu prinsip ə, bu məsələdə ədalət sifəti bəli, filtrindən soxulmalıdır. Bəli, filtrindən keçməlidir. Başqasının səbəbidir ustad. Bəli, amma bu iki ədalətin o əhəmiyyəti, ikinci əhəmiyyəti üçün iki var. O da üçün baxın bizim ıı, dinimizdə o əsas söhbətlərdən birisi ibarətdir məad söhbəti. Aha. Siz Qur'anı açırsınız, mütalaa eləyisiz, elə görürsüz ki, elə ayənin əvvəli, axiri, bu surənin əvvəli, axiri, ortası məaddan söhbət olur. Düz. Yəni demək olar ki, mindən çox ayə bizim qiyamət ayə, qiyamət ayət-i məad ayət. Vəh. Biz, hop, öz əkidə kitablarımızda birdən gəlir o ki, biz məadə necə sübuta yetiririk. Hop, məadə sübuta sübuta yetirmək Qurana baxanda aşkar idi. Bu qədər ayələrimiz var, məşallah Taala xəbər verib ki, məad var. Nəqli arqumentlərimiz çoxdur. Bə, nəqli əqli arqument mühümdür. Amma əqli, əqli baxanda görürük ki, bəli, biz əqli məadə sübuta yetirmək üçün bəli, ehtiyacımız var nəyə? Allahın ədalə, ədalət sifətini isbat edə. Bəli. Aha. Yəni biz əqli təhlilimizdə deyirik ki, xop biz görürük insanları ki, bu dünyada bir sıra insanlar çox cinayətlər eliyiblər. Bəli. Xop. O qədər cinayət eliyib ki, bu üçün bu dünyada bir dana munu misal üçün öldürsün nə o nə kifayət eləmaz. Bir dana insan ki, milyonlar adamı öldürüb, bəli, milyonlar adama zülm eliyib. Doğru. Xop bunu biz nədur cə cə cəzasını verək? Bu dünyada da sə imkanı yoxdur. Və öz tariximizə də baxanda bunların bəziləri heç lazım olan cəzayə də layiq gəlməyib. Layiq olmuyub, bəli. Həllə, əsə çatmıbılar. Bəli. Pas bu tərəfdən deyirik Allah adildir. Bu tərəfdən də öz gördüğümüz şeydən anlamarıq. Dur, bu qədər cinayətkar insanlar varşı dünyada bulara müəyyən lazım olan mucazat verilmir. Bəli. Baş buhar da olmalıydı. Lazımız əsasını almayız. Əgər Allah adildir, hökman bir başqa aləm, başqa bir yer, başqa bir, məhkəm olmalı bir məhkəmə olmalı idi ki, orada hər bir insana o ikisi zülm eliyib, orada nədir? Müəyyən cəza verilsin, tətbiq olunsun. Və bərcs, əks, əksisi əks də belədir. Bizəra insanlarımız da çox gözəl insanlar, yaxşı insanlar, tamam ömründə çalışıb ki, insaniyyətən ey nəsə xidmət eləsin din yolunda çalışıb. Bəli. Və axirədə də mükafat əldə edib. Haqqədə olmayıb. Bəs bu Hakkı Allahın ədaləti hələ də olmalıdı. Bunun bu padoshi, bunun mücavatı hələ də olmalıdı. Hədiyyəsinə də verə bilər. Amma olur ki, bəli, hədiyyəsi harda olmalıdı? Bir başqa yer lazımdı. Xoş. Bəs bizim filosoflarımız belə bir dəlil gətirirlər dinlərcə. Bəli, bu üçü Allah adildi. O ədalətdən biz nəticə alırıq ki, bu dünyadan başqa bir başqa aləm olmalı olmalı ki, Allah Taalanın ədaləti orada olsun, təhəqqiq topsın. Xoş. Hə. Bu da bir məsələdir ki, biz ədalət bir əhəmiyyət, yəni bizim üçün məad çox əhəmiyyətlidir. Məadə sübuta yetirmək üçün əqli yol ilə, fəlsəfi yol ilə ehtiyacımız var nəyə? Allahın ədalət sıfatının isbat edilməyə ehtiyacımız var. Bə. Bu da bir söhbət ki, ədalət bizə бе əsla bizə də çox əhəmiyyətli elidir. Amma bidanada üçüncü bəhsı var ki, bu üçüncü də də tarixdə çox belə özün göstəribdi, yəni biruza verib. Bəli. O da budur ki, xop biz görürük ki, bizim tarixdə o əvvəl ikinci gərnədə pis rol insanlar tapılır. Onlar Allah Taala'nın ədalətinə öcürcü biz deyirik əqidələri. Yoxdur, yoxdur. Məsələn, açıq desəm əhlüsünnə qardaşlarımızın ilahi ədalətdən başa düşdüyü o məna ilə biz şiiyələrin, əhləbeh sevərlərin başa düşdüyü ədalətin arasında çox fərq var fəsan onlar üzr, üzr istirəm ustad sözünüzə qüvvət uşaq dünyaya əlsüz qolsuz gəlir ya bu qədər zülümlər olur deyir Allahın ədalət budur eyni Allah ədalətdir amma biz deyələ demirik əlbəttə e, müntəhab əhləsünnət birazcələ Açaq. o izad edəyək çünki bəli əhləsünnətdən də yox biz quruqlar var ki bəli. bizə yaxındılar çünki onlara biz e, adlarını o təzələdi mutezilələr biz kimin deyillər اما اشعریلر خیلی اما چه همان بو عبال حسن اشعری که بو اشعارن این مجتب حسن اشعری ده حالا دمام پیسته عبال حسن اشعری در واقع همان ابو موسای اشعرنن ابو موسای موسا چه امیر المؤمنین زمان دوار و هچمیت گذیه سنده اونو نسل ننده چه خوارزه چخرده Yo xəbarca da demə olmaz yox. Vəli, əbul məncə, nə, nə, ki, qorub, bəli, Əbulhasən Əşərid məmunun nə təmenzə nə nasnəm də çəc jəlridən məctəb qrup əşəilə məctəbə və nə tə yuz illər bu bütünə çoxlu müsəlmanlar arasında bunun tərəfdarı olub. Bəli. Bə. Bəli, hala bəzi yaxşı sözlər sözləri də var, amma bəzi səhvləri də var. Var. Onların söhbəti budur ki, bəli, Allah təala o ya o ədalətçi sizlər deyisiniz bu zülm olmasın nə olmasın filan o ədaləti biz Allah Taala da qəbul etmir. etmir. Ya ustad məsələn möminin cəhənnəmə getməyi ə, kafirin cənnətə getməyi eyni ədalətdir. Bəli də yəni ibadəti be gol Ərəb isə o ki, kitablarda deyilir o budur ki bəli al qəbihu ma qabbahu şarə bəli həsən ma həsənu şarə Bəli, şora, yəni Allah Taala hər nə işi görsə, eynə adalet. Eynə adalet. Xoş, hə. da biz Allahın işindən başqa istəyə öz əqlimizdən baxıb çorox doğudan bu iş olmalıdır, bu yaxşıdır, hə. o Allahdan əlavət vermək olar. Allaha nisbət vermək olar, olar yox deyirsiniz. Elə bir həqqiz yoxdur və insanın əqli bu da nədir? İşləməz. Yaxçı, pis, tanıya hə. bilməz bir halda ki biz görürük ocaq bizim Allah bizə ağl verir və ağl ilə yaxşı pis deyirik hamısını tanıyırıq. Hüsnu qubə ağlə qaildölürlər. Bəli, bəli. Yəni demir hamısının bəziləri daha səhv eləyir belə bilirlər ki biz husnu qubə ağl ilə yanaşı biz yaxşılıqlardan hamısını tanıyırıq. Pislərin də həmısın. yox belə bir söhbətimiz yoxdur. Amma hər 100 dan adamın 5-inci bi, bilə bilirik. Düz. Çünki bəli bu yaxşıdır və yaxud bu pisdir. Bu zulmdir və yaxud yox. Bəli bunu biz İmamiyə biz Şiələr Qapı diriş aqlən belə bir kudurətə və bəzi yaxşıları, bəzi pisləri tanılsın. Ha belə əhlisünnətdən mütezilələ də bizim kimi deyillər. Bəli, hop. Amma əşailət deyillər, yox. Bu məna ay adaletimiz bizim? Yox. Yoxdur. Burda da ki, müteziləylən şiiyə bir dənə kəlmə tarixdə gəlir, bir unvan gəlir. Bəli, deyillər bunları ədliyə deyillər. Bəli, ədliyə. Kitablarda deyəndə ədliyə bu şamil olur şiiyə və şamil olur hüquq Mütazil. məntəziliyə. Xoş, xoş adlən adliyyəni qarşısında kimlərdir? Əşəirətü çular ki, adalet qəbul et etmədi. Bu mənada. Bu mənada. Ula diləllah siz deyən kimi, so qiyamət günü bəli hamı qalxdıq ayağa, bəli gördük çimribn zilcə oşanı Allah Taala behiste aparır, nəuzü billah məsələn İmam Zeynə apardı cehənnəmə. Belə ədalətdi. Onlara bağışdır amma biz deyirik yox Allah Taala belə bir iş görməz. görməz. Buna görə ki bunu ədalətə uyğun dəyər. Ola deyirlər yox belə da sən qəzavət eləməsən, bir söz burada danışma belə hə. bir söhbət deyirlər. Bəs buna görə də bir e, şiiə alimləri məcbur oldu ədaləti Suliddindən bilsin, bəhs eləyək ki, həqiqi mənası nədir? Bəli, ona görə bir böyük bir geniş bir bəhs oldu bu üstündə tarixdə söhbətlər olub, davalar olub, nizalar olubdı. Odurcu bəli çopular da sizlə tanıtdırsınlar deyillər bular adiliyadılar. Və buular adiliyyə deyillər. Bu səbəb oldu ki, adil gəlsin hara? Dar va ki bizim o usul məzhəbimizdə bir özünə yer tutsun. Albatta 3-cü səbəb o, başqa səbəblər də köməkdir. Doğur. Burada albatta mən sən bu, bu əşailə söhbəti gəldi. Bir dənə də bir nöqtə əzizləri istəyirəm izah Bə. verəm o da budur ki bu əşairə bir söz deyirdilər. Əşairə niyə bu ədalət qəbul elə məllə? Yəni hardan qaynaqlanır dular bu inanc? Bu qarası ökən. Bunlar deyirlər ki, siz gəlirsiniz, e, deyirsiniz ki, Allaha lazımdır bu işi görsün. Bəli. Yəni elə bir Allaha nə deyir? Təklif qoyur. Təklif gətirirsiniz. Bəli. Lazımdır çə bəli, məsələn ee yaxşı insanları behesdə aparsın. Diz. Elə ki, bir şey, birdana bir təcrifdirs Allah. O tərəfdən də lazımdı o filancəsi aparsın cəhənnəmə. Biz eləyə bilmərik Allah Taala-ya təcrif məyen elə. Onların söhbətləri bu. Və bu sözlərinə də bu, bu qədərçi mən dedim yeri var. Nə üçün? Çünki o müteziləçi dedik Onlar bu sözü mətrəh elə məxdə bu ədalət ilahinin danışığında bircür danışdırlar ki, eşidən belə bülür ki, bəli biz istir Allahu nəuzu billah təklif müəyyən edirik. Hədd müəyyən, Həd müəyyən ah. edirik. Amma bizim böyük alimlərimiz şia alimlər dilə yox biz nəuzu billah biz məyə Allahın sahibi Allahın nəuzu billah malici deyirik ki, Allahə təklif müəyyən eləmirik. Biz təklif müəyyən eləmirik biz biz nə deyirik biz imamiyə və biz şiiələr biz deyirik ki bəli o Allah heç biz tanımışıq o Allah heç özün bizə tanıtdırıb o sifətlərlən o gözəl sifətlərlən o kemalatilən bu Allah heç vaxt nədir qiyamət günə gələb anbiya və auliyane cənnətmə aparmaz, aparmaz. təchlif müəyyən eləmirik belə bir vücud Bu sifətlərlə, bu xasiyyətlərlə, bu kəmalatla bu işi görməz. Bu işi görməz. Xo, bəli. Aql zəidir. Bəli, aqlə fəqət aql İslamı bilir, təchrif eləsin. Aql bunu çəşf elir və bəli, düşünür, düşünülür. Diqqət elə, bu ikisi bir dənə bir incə fərqi var. Doğru. Bir var aqlə deyirəm, nəvuzullah Allah'a təchrif müəyyən edirəm. Bə. Bunu biz bu batıldır, bunu biz də qəbul etmərik. Bəli. Aql yalnız çəşf elir. Bunu başa düşürcü, bəli. Belə bir vücud ilahi bu kemalatından heç vaxt gəlib belə bir zülm eələməz ki, anbiyanə misalutun aparsın hara cehannəmə. Bunu biz belə deməliyik. Və Cəhəntə. bunu hələ bəzi azizlər ola bilər, belə xələ ərəbi dildə də ə, ə, varid olmuş olalar, məhəllə məsələ. Bir təəbbirlər içə kitablarımızda var. O diqqət eləyənlər burada demirlə yecbu alallahu. Bəli. Ç Allahə vacibdir bu işi görsün bunu bəşələ deyəllər. Allah Doğru. Allah Taala ya yani bu sözü deməzdi. Orda deyirlər yecbu an h. Yecbu anillah. Yəni Allahı bu kəmalatından, bəli, heçmən Allah Taala bu kəmalatı ilə belə bir işi Doğru. görməz. Hop. Bu, bu fərqimiz var ki, bəli, əşailəni bi az şübhiyyə salan, o mötəzilələrin nə idi? O nəcür sözü desin və çatdırsın? Burada bir səhv elər yoldur. Onlarda dedilər, siz Allaha təklif təyin edirsiniz biz bunu qəbul eləmərdik. Və budur ki, e, hər halda hələ bu ixtilaf tarixdə olub, elə indi də var. Amma bu bu üç dənə dəlil ilə dərvaqə adalet cəlti bizim usul-i dinimizin bir oldu. Mə, bəli, məzhəbimizin biri oldu və geniş bir bəhslərlə Bəh. söhbətlər. Çox gözəl ustad. Allah sizdən razı olsun. Ustad, verilişimizin e, sonuna da yaxınlaşıırıq. Bir dua edərdiniz, biz də amin deyərdik inşallah. Allah təala'dan istirəm o içi be hürmətə Muhammed və Alim Muhammed Allah təala özü adildi inşallah lütfəliyə bu cəmiyyətə bəşəriddə ədalət bərpə ola və ədalətin səbəbləri yerləri vücuda gələ inşallah nə mənə zülmü cinayət var yer üzündən inşallah qurtula və gedə inşallah biz bir ə adalet cəmiəti cəhani də yaşayaq inşallah. İnşallah. Ustada Allah razı olsun. Mən də öz adımdan Verliş adından sizə dərin təşəkkürümü bildirirəm ki, dəvətimizi qəbul edib İlahə Ədalət Verlişinə gəldiyinizə görə. Allah sizdən razı olsun. Allah ömrüzə bərəkət versin. Belə hörmətli tamaşaçılar, bizə ayrılan vaxt burada tamam olur. Verlişimiz çox elmi bir verlişdi, həqiqətən, ə, hansı dövrdə yaşamağımızdan aslı olmayaraq bu mövzular insan üçün Çox əhəmiyyətli mövzulardır. Ona görə bizləri sizin rəsmi YouTube kanalımızdan da izləməyi unutmayın. Allah amanında. Cə